Salam, hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində mərkəzi yola yaxın məsafədə 3 mərtəbə həyət evi satışa çıxıb. Dəyərli izləyicilərimiz, zəhmət olmasa videonun sonuna dək izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olub və bildirişləri açıq saxlamağı da unutmayın. Keçək ev haqqında məlumatlara. Ev 2,5 sot torpaq sahəsində inşa olunub. Birinci mərtəbədə dəhliz, mətbəx, 2 yataq otağı, 1 zal və sanuzel yerləşir. İkinci mərtəbədə 2 yataq otağı, 1 zal, sanuzel və balkon yerləşir. Üçüncü mərtəbədə isə böyük mansarda. Ev mərtəbə arası monolit betondur. Evin kommunal xətləri və kombi xətləri var. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya qiymətdə indirim olacaq. Daxil olmuşuq evə. Bura gördüyümüz kimi mətbəxtdir. Keçirik birinci mərtəbənin digər otaqlarına. Dəhlizdən solda zal. Zal gördüyümüz kimi geniş və işıqlıdır. Keçirik yataq otaqlarına. Bu bir yataq otağıdır birinci mərtəbənin. Bu digər bir yataq otağıdır. Və sanuzel. Birinci mərtəbənin sanuzelidir. Qalxırıq ikinci mərtəbəyə. Ev qeyd etdiyim kimi mərtəbə arası monolit betondur. Bura ikinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə balkon. Və ikinci mərtəbənin zalı. Zalı burada da geniş işıqlıdır. Bu, ikinci mərtəbənin yataq otaqlarından biridir. Bu, digər bir yataq otağıdır. Evin ümumiyyətlə dizaynı, həm də otaqları geniş və işıqlıdır. Çox qəşəng evdir. Və ikinci mərtəbənin sanuzeli. Ev gördüyümüz kimi tam təmirlidir. Və üçüncü mərtəbədə qeyd etdiyim kimi böyük mansar yerləşir. Burada mansardır. Gördüyümüz kimi çox qəşəngdir mansarda. Dəyərli izləyicilərimiz, bir daha elanımızı yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində mərkəzi yola yaxın məsafədə 2,5 sot torpaq sahəsində tam təmirli 3 mərtəbə həyət evi satışa çıxıb. Ev ümumilikdə 6 otaqdan və mansardan ibarətdir. Qiymət videomuzun aşağı hissəsində qeyd olunub. Ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilərimiz, bizi izlədiyiniz üçün təşəkkür edirik. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və bildirişləri açıq saxlamağı unutmayın.